Bildiyiniz kimi bugün FIFA'nın icraiye komitesinin iclasıydı. Həmin iclasda müxtəlif qərarlar kabul olunub. Qərarlardan biri Azərbaycana aiddi. U17 qadınlar arası dünya çempionatı 2012-ci ildə Azərbaycanda keçiriləcək. Bu münasibətilə bütün futbol ictimaiyyətini, idman ictimaiyyətini, ümumiyyətlə Azərbaycan xalqını təbrik edirik AFFAN adından. Bu böyük bir uğurdur. Bu demək olar ki Azərbaycanın futbol tarixində ən böyük bir tədbir olacaq. Çünki dünya çempionatının final mərhələsi Bakıda keçiriləcək. Bu bir də göstərir ki Azərbaycan inkişaf edir və bugün FIFA Azərbaycanı seçibsə, o deməkdir ki FIFA da bu inkişafını izləyir və təsdiqləyir. Biz FIFA'nın icraiyyə komitəsinin üzvlərinə, UEFA'ya, ümumiyyətlə FIFA'nın prezidentlərinə çox sağ ol deyirik və təbii ki Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyeva göstərdiyi dəstəyə görə də minnətdarlığımızı bildiririk. Təxmini 6 ay bundan qabaq Azərbaycan Futbol Federasiyaları Assosiasiyası dünya çempionatın qadınlar arası və çimərlik üzrə Azərbaycanın keçirilməsində namizədliyini irəli sürüldü. Və ondan sonra qısa bir zamanda sənədlər hazırlandı və ilkin sənədlər FIFA'ya təqdim olundu. Keçən il noyabr ayında AFFA'nın prezidenti cənab Rövnəq Abdullah, FIFA'nın prezidenti cənab Joseph Blatter'la FIFA'da görüş keçirdi. Həmin məsələdə müzakirə olundu. Əsas odur ki, dövlət tərəfindən böyük dəstək oldu bu işlərdə və bunu da xüsusilə AFFA'nın prezidenti cənab Rövnəq Abdullah, FIFA'nın prezidenti Joseph Blatter'a məlumat verdi bundan bağlı. Əlavə olaraq müxtəlif layihələr müzakirə olundu həmin görüşdə, amma diqqətimiz təbii ki dünya çempionatı Azərbaycan keçirilməsi ilə bağlı idi. Biraz sonra ikinci mərhələdə olan sənədlər AFFA'ya göndərildi və artıq tender sənədləri idi. Həmin tenderi təxmini 65 gün vaxt verilirdi. Həmin 65 gündə bütün müvafiq sənədləri hazırladıq. Ümumiyyətlə xüsusi video çarx hazırladıq. Çimərliklə bağlı və qadınlarla qadın futbolu ilə bağlı və tenderin sənədlərinin içinə həmin bu video çarxı da təqdim etdik. Moskva şəhərində Rövnəq Abdullayev, AFFA'nın prezidenti və Joseph Blatter, FIFA'nın prezidenti ilə növbəti görüş keçirildi və orada da həmin tender sənədlərinin müzakirəsi getdi və həmin video çarx həmin iclasda təqdim olundu. Bu yaxında da bildiyiniz kimi 12 Mart 2010-cu ildə AFFA'nın prezidenti Rövnəq Abdullayev, UEFA'nın prezidenti Michel Platini ilə görüş keçirdi UEFA'da Nyon şəhərində və orada da bir də vurğuladı ki AFFA'nın böyük marağı var və gücü var həmin turniri final mərhələsini Azərbaycanda keçirilməyə və bugün nəhayət olaraq FIFA'nın müsbət cavabı oldu. Azərbaycanda iqtisadi inkişaf nəzərə alınaraq ölkə seçilir və bugün Azərbaycan dövlətinin futbola, idmanına qayğısı yüksək səviyyəndə qiymətləndirir və təbii ki, bunları hamısını nəzərə alaraq FIFA bu qərarı qəbul edib. Futbolun inkişafına dair dövlət proqramına uyğun olaraq bildiyiniz kimi Azərbaycanda beynəlxalq turnirlərin keçirilməsi nəzərdə tutulub və həmin dövlət proqramına uyğun olaraq bugün biz artıq hazırlıq işləri başlayacağıq Azərbaycanda bu möhtəşəm tədbirini 2012-ci ildə keçirmək.